2022-ci ilin əvvəlindən minimum pensiya və müavinətlər artacaq. Big Az Xəzər TV istinadən xəbər verir ki, bunu jurnalistər açıqlamasında əmək və əhalinin sosial müdafiəsi naziri Səhil Babayev deyib. Nazir bu artımın nə qədər insana şamil olunacağını da açıqlayıb. Bu paketlər hazırlanaraq dövlət büdcəsi layihəsinə daxil edilibdi. Növbəti ilə məiyyəti haqqı pensiya təqaidləri həm də müavinətlər artacaq. Bu paket ümümlüklükdə 2 milyon 100 minindən artıq vətəndaşa əhatə edəcək. 2022-ci ildən əmək haqqından icbari tibbi sığorta üçün tutulacaq məbləğ artırılacaq. Oxu24.com xəbər verir ki, bildirir ki, 2021-ci ildə 1% olan icbari tibbi sığorta haqqı növbəti ildən 2%-ə çatdırılacaq. 2022-ci ildən minimum əmək haqqının 300 manata çatdırılacağı gözlənilir. Bu məbləğdə olan maaşlardan icbari tibbi sığortaya görə tutulmalı 6 manata yüksələcək.